Bugün qondarma rejimi müdafiə naziri Arı Tunyanın ağır yaralandığı, bəzi mənbələrdə isə öldüyü bildirilir. Bu məqsədlə hərbi rəhbərlik yeni nazir təyin etmək üçün iclas keçirib. İclasda yeni nazir təyin olunub. Lakin diqqət çəkən əsas məqam fotolardakı bütün hərbiçilərin məyus və başaşağı durmasıdır. Yəqin ki, qondarma rejimin hərbi rəhbərliyi artıq döyüş meydanlarında yaşadıqları acı məğlubiyyətin sonunun gəldiyini başa düşürlər. Xatırladaq ki, bir neçə gündür yayılan videolarda erməni ordusunda fərarilik, zorla döyüşlərə gətirilmə, acılıq, sursat çatışmazlığı və s. açıq aydın görünür.